Bu gün bəzi sadə şəbəkələrin impedansına baxacağıq. Burada çox sadə bir şəbəkə göstərmişəm. Bunun 2 impedansı var: Z1 və Z2. Bu qutuların içərisində bizim sevimli passiv elementlərimiz var: R, L yaxud da J. Bunların hər ikisində də elədir. Bu gün onların birləşməsinə və bu sadə birləşmənin impedansına baxacağıq. Impedans dedikdə sinusoidl siqnalları nəzərdə tuturuq. Sinusoide dal gerginliklə sinusoidal cərəyanın nisbətini tapırıq. Bu nisbət impedansı ifadə edir. Gərginlik iki terminal arasında bu şəkildə ifadə edilir. Cərəyan isə bu istiqamətdə axır. Bu i olacaq, bunlar isə bu ikisi arasında müsbət və mənfi u olacaq. Bu iki kəmiyyət arasındakı münasibət impedans adlanır. Burada ardıcıl qoşulmuş iki impedanslı dövrəyə baxacağıq. Naqilin birinin sonu digərinin başlanğıcına birləşibsə, ardıcıl birləşmədir. Əgər bu impedanslar rezistor olsaydılar, bunları rezistor edək. Rezistorun impedansı sadəcə R ilə göstərilir. Bunun impedansı R-dir. Bunları R1 və R2 adlandıra da bilərik. Ardıcıl qoşulmuş rezistorlar olanda ümumi impedans R-lərin cəminə bərabərdir. Bura qədər yəni heç nə yoxdur. İndi isə fərqli tərzdə göstərək. Kondensator və rezistordan ibarət bir dövrə quraq. Gərginliklər cərəyan şiddətinin nisbətini, yəni impedansı bilmək istəyirəm. Bu dövrənin üzərində yazırıq. Bu R-dir. Kondensatorun impedansı isə 1 bölünsün j omega C. Bu ifadəni mənfi j v olsun 1 bölünsün omega C kimi də yaza bilərik. Çünki 1 bölünsün j elə mənfi j-yə bərabərdir. Bu şəbəkənin impedansı isə Z-dir. Burada zəne hesablamaq bir az çətin olacaq. Zəne ifadə etmək üçün rezistorlar üçün işlətdiyimiz qaydanı işlədirik. Biz bunu təzliklə ifadə edirik. Ardıcıl qoşulmuş impedanslar kombinasiyası impedansların cəmi kimi göstərilir. R + 1 / jωC. Bu şəbəkənin impedansı bucür olur. İndi isə sarxaclı kombinasiya quraq. Bir rezistor və bir sarxac. Rezistorun impedansı R Sərxaçın impedansı j omega L-dır. Ümumi impedans ifadədəsi olsak, ardıcıl qoşulduğuna görə R + j omega L olacaq. Impedanslarla bağlı bəzi təzə terminlər haqqında danışaq. Kondensator və sərxaç olan bu iki nümunəyə baxaq. R həqiqi ədəddir. 1/j omega C isə xəyali hissədir. Bunlar birlikdə kompleks ədədi yaradır. Sərxaç olan nümunə də eynidir həqiqi hissə və xəyali hissə. Ümumi impedans düzbucaqlı kompleks ədəd kimi göstərə bilərik. Z bərabərdir R üstəgəl burada isə X hərfindən istifadə edəcək. R müqavimətdir. Ümumi yanaşsaq X reaktivlikdir. X impedansın xəyali hissəsidir və reaktivliyi ifadə edir. Müqavimətin əksi haqqında da danışmışdıq. 1 bölünsün müqavimət keçiriciliyi ifadə edir. 1 bölünsün R 1 bölünsün x isə qəbul edicilik, susceptans deyilir. Bunlar sadəcə eyni şey ifadədən sözlərdir. Amma mühəndislər impedansın müxtəlif hissələrinə fərqli adlar vermək istəyiblər. Onlar bunlardır. Impedansın tərsi isə, yəni 1 bölünsün Z giriş admittans adlanar. Bu balaca lüğətimizdir. Admittans impedansın tərsi sayılır. Reaktivliyin tərsi qəbuledicilik, müqavimətin tərsi isə keçiricilikdir. Bu sözlərin hər biri müqavimət göstərmək anlamına gəlir. İndi isə gəlin qrafiklər çəkək. İmpedansın ifadələrinə daha diqqətlə baxaq. Onların hamısı kompleks ədədlərdir. Yəni kompleks müstəvilər çəkəcəyik. Görək bu qrafiklər bizə nə deyəcək? Buradan nə öyrənəcəyik? Deməli bu həqiqi, bu isə xəyali hissədir rezistorlara müqaviməti üçün iki həqiqi hissəmiz var. Z və R-lərin cəminə bərabərdir. Bu həqiqiyyətdir. Deməli biz ona bu şəkildə bir qiymət veririk. İki vektoru əlavə edirik. Nəticədə Z alınır. Digər dövrələr üçün də bunu yoxlayaq. Tütün, yəni ərcə dövrəsinə baxdıqda bir rezistor belə olacaq. Ədədi qiyməti də R. Bəs necə onu necə çəkək? j vurlsun 1 bölünsün j omega c-yə bərabərdir. Yahud mənfi j vurlsun 1 bölünsün omega c. Bu bizə mənfi j verir. Mənfi j oxu üzərindədir. Bu həqiqi, bu isə xəyali oxdur. z-nin qiyməti isə yanlış oldu. Buradakı nöqtənin qiyməti, yəni vektorun uzunluğu 1 bölünsün omega c-dir. Buradakı nöqtə isə vektor əlavə etdikdən sonra z olur. Belə İndi isə əla baxaq. L Əl üçün qrafik çəkək. Yenə ərimiz var. Bu məsafədə əri qoyaq. J omega L, J müsbətdir. Omega əla qədər uzanır. Deyək ki, L-in qiyməti kiçikdir. Bu şəkildə göstərək. Xəyali oxun üzərində omega L qədər qiymət alır. Zəni göstərmək üçün bura nöqtə qoyaq. Gəlin fərz edək ki, omega-nın qiyməti dəyişir. Omega-nın qiyməti artırsa, bu nöqtə yerini bura dəyişəcək. Omega dəyişəndə bu kompleks müstəvidə sürüşəcək. Omega-nın qiyməti artanda kondensator üçün bu demək olur ki, bu ifadənin qiyməti kiçiləcək. Nöqtə də bu istiqamətdə sürüşəcək. Rezistorlar nümunəsində isə omega olmadığına görə onun dəyişməsi qrafikdə özünü göstərə bilmir. Bunlar bizə kompleks impedansın tezliyini dəyişəndə qrafik olaraq nə baş verdiyini göstərdi. Birini də edək. İndi isə özündə üç şeyi birləşdirən dövrə çəkək. Ardıcıl olaraq qoşulmuş sarxaç, rezistor və kondensator. J nədir? Bundan əvvəl etdiyimiz kimi jΩL, R və 1/jΩC. Gəlin bu dövrənin impedansını ifadə edək. Ardıcıl dövrə olduğuna görə impedanslar toplanır. Z = jΩL + R + 1/jΩC. Bunlar üçündə qrafik çəkək. Bu həqiqi, bu isə xəyali oxlarımız. Ərə birinci baxaq. Ər həmişə real oxun üzərindədir. J omega L müəyyən qiymətə qədər qalxır. Sarxacın vektoru bu şəkildə olacaq. Burada da 1 bölünsün J omega C oxu aşağı gedir bu şəkildə. Hətta gəlin kondensatoru kiçik edək, yəni impedansı böyük olsun. Ədədi qiyməti 1 bölünsün omega C Bunların hamısına sadə dildə desək, vektorların toplanması kimi baxacağıq. Ələ bura sürüşdürək, bu şəkildə vektor yuxarı gedəcək. Vektorları topladıqdan sonra isə bu istiqamətdə aşağı düşəcək. Son nəticə isə belədir. Bu şəbəkənizin z-nı kompleks ədəd olaraq burada olacaq. Omega-na dəyişəndə isə fərqli sürüşmə olur. Omega-nın qiymətinin dəyişməsi ilə bu nöqtələrin yerinin sürüşməsi DC analizinin əsas mahiyyətini izah edəcək. Bunu növbəti videomuzda baxacağıq.